ARB TV-nin Hüseynova bacıları verilişinin növbəti qonağı Fədayi Laçın olub. Müğənni Tacir Şahmalıoğlu ilə aralarındakı münasibətdən danışıb. Bu yaxınlarda birlikdə toydaydıq. Nə söhbət olubsa mən olmayanda olub. Eşitdiyimə görə dalınca yaxşı danışmayıb. O da deyir ki, mən pis heç nə deməmişəm. Jurnalistlər fikrimi dəyişib yazıblar. Bu özünün mənə üz-üzə dediyi sözdür. İndi mən onunla niyə toya getməməliyəm ki, mənim nə onunla, nə də ümumiyyətlə bu sənəddə heç kimlə davam olmayıb. Nə hamı ilə yaxınam, nə də uzağam. Problemsiz yaşayışım var. Məndə elə xasiyyət yoxdur, deyəm ki, filankəs o toydadırsa, ora gəlmirəm. Söz söhbətə yazılanlara fikir verən insan deyiləm. Yazanlar da bilsinlər ki, məni qətiyyən qıcıqlandıra bilməzlər. Çünki mən cılız insan deyiləm və cılız yazılara fikir verim. Bir yazıya görə kiminləsə problem yaşayım. Problem həll edən insanam, yaradan deyiləm. Tacir oxuduğu toyda gedib oxuyub, bir saatə 2-3 min manat pulumu alıramsa, niyə gedib onunla qazanmayım ki, deyə bildirib.